Məlik Məhərrəmov 29 avqust 1920-ci ildə Zərdab rayonu Bıçaqçı kəndində anadan olub. 1936-cı ildə natamam orta məktəbin 7-ci sinfini bitirmiş, Bakı Xalq Təsərrüfatı Texnikumuna daxil olmuşdu. 1939-cu ildə texnikumu bitirdikdən sonra isə hərbi xidmətə çağırılır və Moskva şəhərinə Mərkəzi Hərbi Rabitə Məktəbinə göndərilir. Müharibə başlayanda 70-ci atıcı diviziyasının 68-ci atıcı polkunun rabitə vzvoduna komandir təyin edilmiş və Şimal-Qərb cəbhəsinə göndərilmişdi. Novqorod istiqamətində döyüşlərdə iştirak edir. 29 avqust 1941-ci ildə Luşt şəhərində yaralanır və Yaroslav şəhər hospitalına göndərilir. Müalicədən sonra 2-ci zərbə ordusunun 160-cı xizək batalyonunun rabitə vzvoduna komandir təyin edilir. 2 fevral 1942-ci ildə Lyuban şəhərinə hücum zamanı Valxov yaxınlığında ikinci dəfə yaralanır və hospitalda müalicə alır. Müalicədən sonra 1942-ci ilin mart ayında Vladimir Piyada məktəbinə göndərilir. 6 aylıq hazırlıq kursundan sonra leytenant rütbəsi ilə Riyazan pulemyot məktəbinə təyinat alır. 1943-cü ilin yayına qədər pulemyot vzvoduna komandirlik edir və gələcək zabitlərə hazırlıq keçir. Cəbhəyə getmək arzusu nəzərə alınaraq 23 avqust 1943-cü ildə Mərkəzi Cəbhənin 77-ci qvardiyatıcı diviziyasına göndərilir. 1943-cü ilin sentyabr ayında 218-ci qvardiyatıcı polkunun 5-ci atıcı rotasına komandir təyin olunur. 17 sentyabr 1943-cü ildə komandirlik etdiyi rota Desna çayını keçir və çətin bir döyüşdə Kireyevka kəndində möhkəmləndirilmiş alman məntəqələrini ələ keçirir. Hücumu davam etdirərək Ukraynanın Çernigov vilayətinin Mina şəhərinə daxil olaraq bir çox küçələri düşməndən təmizləyirlər. Rota komandiri cəsarət və qorxmazlıq nümayiş etdirir. Göstərdiyi şücaətə görə Qırmızı Bayraq ordeni ilə təltif edilir. 1943-cü il sentyabr ayının 26-sından 27-sinə keçən gecə rotası ilə birlikdə Dnepr çayını keçmək və qarşı sahildə mövqe tutaraq digər bölmələrin çayı keçməsini təmin etmək tapşırığını alır. Az itki ilə qarşı sahildə mövqe tutmağı bacaran rota düşmənin əks həmlələrini dəf edərək bütün bölmələrin Dnepr çayını keçməsini təmin edir. Göstərdiyi rəşadətə görə Lenin və Qızıl Ulduz ordenləri ilə təltif olunur. Məhərrəmovla birlikdə bu müharibədə birinci dəfə bir rotanın 18 nəfər əskəri Sovet İttifaqı qəhrəmanı adı verilməsinə təqdim olunmuşdu. Qəhrəman 1944-cü ilin fevralında Krimdə Ali Sovet Rəyasət Heyətinin sədri Mixail Kalinin tərəfindən mükafatlandırıldı. Mükafatların təqdim olunmasından sonra Məhərrəmov ilə söhbətində cəbhə komandiri ordu general Rokossovski söyləmişdi. Vətənin sənə çox borcu var, leytenant Məhərrəmov. Şəxsi şücaətinizlə yanaşı əla insanlar yetişdirməyi də bacarmısınız. Etiraf edirəm ki, 15 Sovet İttifaqı qəhrəmanının olacağı bir rota hələ görmədim. Cəbhə sizin kimi zabitlərlə fəxr edir. 21 oktyabr 1943-cü ildə növbəti dəfə yaralanır və Tula şəhərində yerləşən hospitalda müalicə alır. Müalicədən sonra yenidən Riyazan pulemyot məktəbinə göndərilir. 1944-cü ilin yayına qədər pulemyot rotasına komandirlik edir. 1944-cü ilin yayında 77-ci qvardiya atıcı diviziyasının 218-ci qvardiya atıcı polkuna göndərilir və 2-ci atıcı batalyona komandir müavini təyin edilir. Cənubi Bug çayının keçərək Xolm şəhərinin azad edilməsində xüsusilə fərqlənir. 24 iyul 1944-cü ildə batalyon Vepşa çayını keçir. Bu döyüşdə yaralanmış batalyon komandirini əvəz edir. Uğurlu döyüş əməliyyatı təşkil edir və batalyon almanları tutduqları mövqelərdən qovur. 1944-cü ildə 31 iyuldan 1 avqusta keçən gecə komandirlik etdiyi batalyon 1-ci olaraq Visla çayını keçir və düşmənin müdafiəsini yararaq qarşı sahildəki mövqelərinə ək keçirir. Bu döyüşdə batalyon heç bir itki vermir. Batalyona uğurlu rəhbərliyinə və şəxsi rəşadətinə görə 3-cü dərəcəli Kutuzov ordeni ilə təltif edilir və qvardiya baş leytenant rütbəsi alır. 1944-cü ilin noyabr ayında 215-ci qvardiya atıcı polkuna göndərilir və ona qvardiya kapitanı rütbəsi verilir. 1945-ci ilin mart ayında Visla çayının cənub sahilində düşmən müdafiəsinin yarılmasında komandirlik etdiyi batalyon xüsusilə fərqlənir. Batalyon döyüşçüləri desant qrupları şəklində hərəkət edərək Almanya sərhədlərinə yaxınlaşırlar. Komandirliyi ilə batalyon düşmən qüvvələrinin əks hücumlarını dəf edərək onlara böyük itkilər verirlər. Bu döyüşlərdə növbəti dəfə yaralanır. Göstərdiyi igidliyə görə 1-ci dərəcəli Vətən Müharibəsi ordeni ilə və həmçinin 1941-1945-ci illərdə Almanya üzərində qələbəyə görə medalı ilə təltif edilir.
Müharibədən sonra 1946-1950-ci illərdə Xızı rayon, 1950-1954-cü illərdə isə Suraxanı rayon hərbi komissarı vəzifələrində çalışıb. 1954-cü ildə Frunzə Hərbi Akademiyasını bitirir, Zaqafqaziya Hərbi Dairəsinin 216-cı Atıcı Diviziyanın 68-ci Piyada Alay və Atıcı Polkunun qərargah rəisi təyin olunur. 1954-cü ildə Stalin adının yasaq edilməsinə və xidmətlərinin inkar olunmasına etiraz nümayişi olmalı idi. Moskvadan əmir gəlir ki, Sumqayıta 2 bölük, Tbilisi isə qalan bütün hərbi hissəni və texnikanı yeridib nümayiş dağıdılsın. Sovet əsgərini Sovet xalqının üzərinə yeritməkdən imtina etdiyi üçün qərargah rəisi vəzifəsindən kənarlaşdırıldı. Moskvadan gələn general belə söyləmişdi ki, Məhərrəmov, sən çox lazımlı kadırsan, sən nümayiş və mitingi dağıtmaq əmrini yerinə yetirməkdən imtina etdiyin üçün sənə verilməsi nəzərdə tutulan general rütbəsini itirdin. Sənin hərbi işdən tamam kənarlaşdırılması ilə biz də itirəcəyik. Məhərrəmov generala mən itirdim, amma xalqımız qazanacaq cavabını vermişdi. 1956-1958-ci illərdə 3 rayonu birləşdirən Ağdaş rayon hərbi komissarı vəzifəsində çalışır. 1958-1961-ci illərdə Bakı Dövlət Universitetində hərbi kafedranın rəisi vəzifəsinə təyin olunur. 1961-1965-ci illərdə Sabirabad, Kürdəmir və Nərimanov rayonlarında hərbi komissar vəzifələrində işləyir. 1965-1973-cü illərdə yenidən Bakı Dövlət Universitetinə hərbi kafedranın rəisi təyin edilir. 1973-cü ildə polkovnik rütbəsi ilə ehtiyata çıxır və universitetdə fəaliyyətini davam etdirir. Əvvəl kadrlar şöbəsinin, sonra isə ömrünün sonuna qədər birinci şöbənin rəisi vəzifəsində çalışır. 1985-ci ildə ikinci dəfə birinci dərəcəli vətən müharibəsi ordeni ilə təltif edilmişdi. 1941-1945-ci illər Böyük Vətən Müharibəsində qələbənin 20 illiyi, 30 illiyi və 40 illiyi yubiley medalları, eləcə də əmək veteranı medalı ilə də təltif olunub. 1995-ci ildə Məlik Məhərrəmovun yubileyi qeyd olunur və Müstəqil Respublikamızın Şöhrət ordeni ilə təltif olunur. Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü 16 iyul 2004-cü il tarixdə ömrünün 84-cü ilində vəfat edir. 2009-cu ildə Zərdab rayonunda Sovet İttifaqı qəhrəmanı Məlik Məhərrəmovun büstü qoyulmuşdu.